bir mənə, bir atam, bir də ki, atamın atası. Bu evdə bir mənəm, bir atam, bir də ki, atamın atası. Bu evdə bir mənəm, bir atam, bir də ki, atamın atası. Taksi kərəməm bizə gəlməsin, var onun bir xatası. Bir ağıllı adam ola, yaza ağıl duası. Atamın ev işləridi, sağalmayan yarası. Deyəsən heç zaman bitməyəcək bu evin macərası. Bu evdə bir mənəm, bir atam, bir də ki, atamın atası. Bu evdə bir mənəm, bir atam, bir də ki, atamın atası. Atamın atası. Alpa, sən baş vurdun, babamın öz çağırmısan. Yaşlı başlı adam deyib, bugün sabah öləcək, qoy geçsin evində ölsün də. Sonra da bacın gəlib deyəcək ki, apardınız atamı öldürdünüz. Lazımdır sənə, mənim 31 yaşımda belə şey görməmişəm, elə Allahım da olsun. Ağzıma gələn danışma. Çağırmalıyam da. Böyüsü bayra çıxarlar, böyüsü bazara edərlər, böyüsü elçiliyə edərlər. Ayba, qurbağım, yığışdır da bu elçiliyi söhbətində. Mən pul düzəldim, bir dənə paltoriya, maşın ala bilmirəm. Sən deyirsən ki, arva da. Aybana, sən narahat olma. Sən arva da, arva da özünə paltoriya gətirəcək. Dədəsinin dədəmə borcu var da, paltoriyanı da gətirəcək mənəcək. Yox, bir xaladın iqsat da gətirsin. Danışırsan da. Böyüsə özündən çıxma. Dur, kərəmə zəngəri gəlsin, bizə aparsın Fəxrəddin gilə. Fəxrəddinə zəngərəmişəm. Gözləyir bizi. Nə? Fəxrəddin qızına elçi gedirik. Ay, bana bir dənə samolyot vurmayıb. Nətəryan, hə? Nətəryan deyəndə ki, o kətdə qalırdılar. At vurdu, eşşey vurdu, şəhərə gələndə də maşın vurdu. Neynəm mən onu, vuruq vuruqdu. Sən səhv salmısan onu. O, mehmandarın qızıdır. Maşından sonra qatar vurdu, öldü, getdi. Hə, öldü, hə? Öldü. Elə pis oldu. O, bu dəqiqə pisəm. Allahım olsun, mən sən anladımıram ki, pisəm. Hə, bunun içində azlarım olsun. Bu TikTok-a gəldən, nə oldu, hə? Videolarım tutmur, hə? Atam babası, sən bu yaşında TikTok-a da girsən. Hə, nə olub, hə, mən yaşıma, nüstürməyim, hə? Sən sonnefes.com-a gir. Sənin tayların ora girir. O da təzə çıxıb, bala. Gələ, biraz olmaq, ora da girsən, hə? Qiblər baxdalarım nə olsun, hə? Bura bax, hə? Sən bütün gün TikTok-da otursan? Yox, arada uzanıram. Ayaqşı, dedin güldük, dedin güldük. Mən ölüm, bütün gün evdən ağarsın. Yatıram, dururam, yiyirəm, içirəm, TikTok-a girirəm. Yatıram, dururam, yiyirəm, içirəm, TikTok-a girirəm. Soruşma, qayb olmasın. Tuvaletə gedirsən. Əhtə ora gedirəm, dəb burası saymaq yadımdan çıxdı, hə? Hə, eyb yoxdur. Demək yadımdan çıxsın, amma gedmək yadımdan çıxar. Avala, hələ demədim bu kərəmə zəngiri gəlsin, bizə aparsın. Ay, sən baş vurdun, mənə əlim şampunludur, nə tər zəngirim? Özün zəngir edin əndə. Anım mənim telefonum. Daha da... Anam bunun nömrəsi... Bu da... Taksi... Kərəm... Alo! Alo! Kərəm, haradasan? Mən? Süzdə. Sən haradasan? Mən də bizdəyəm. Evdəyəm. Aa, evdə sən ad bu evə, da axsaqqa, kontur belə çoxdur. Ad bu evə görüm, nə deyirsən? Kərəm, imkan ver bir dəfə biz səni zəng eləyəndə gəl. Qapıda yatırsan? Hə? Yatma,
Yatmağını da la. Aksatka. Cahalı görsün. Hala taksi şoförü yatsın ha. Taksi şoförü yattı. Demek baktı. Aa, günü 25 manat. Ay 750 manat. İle 75 pul ödeyelim. Hala mı? Ödeyersen de. Bizde yiyersen, bizde etsin, bizde... Aa, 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 aksakka, aksu gel, kaçma. Her şey açma, vardı sana lan sen. Baba sen. De, babanı sağır oradan. Gede yersin ya. Zaman gözlüyor. Geçişirin. Ana, ana, ağzına şu gelin lan. Ben de maçını koydum. Ha, biraz tez gelin lan. Benzin yok değil. Tez gelin. Ha, bakım nehter düştüm ha. Yaxşı düşürsən, yaxşı düşürsən. Bana durma. Baba, babam sizi çağırır. Deyin, ben Fəxrəddin əmcəyə gedirik. Gel də, gel gedirik. Fəxrəddin, bana o anını koyana atan söz danışır. Adayla kadana gele, tez gün balka gelem. Bak, eşit, ben oğlum. Eve konaklar gelecekler, eşitsen mi? Başında elçi gelir gene. Bak, senden bir ata kimi ben karşı edelim, talep edelim hem de. O konakların yanında şit şit zarafat edelim. Beni daha buradan salma. Özünü daha buradan salma. Yaxşı mı oğlum? Bax, mən nə vaxt şişi zarafat edirəm? Elə edirəmsə, dədə. Daha bu gündən sonra qutardım, daha mən qutardım, bu şişinə qutardım. Amma böyüyümsən, axsaqqalımsan, atamsan, dədəmsən. Bir dənə sual versəm olarsa. Ben görürüm, bana. O hansı beldir ki, heç vaxt ağrımır? Hansı beldir? Mebel. Qadıq oğlum, qadıq. Qadıq. Sən de demedin, belə zarafat eləmə. Dedim, demedin. Dedin. Dur başını çağır bura. Başı. Eliş! Ben bağım. Ha Eliş! Ben bağım. Ha. Ben de öyle çağırabilirim. Gel adam ha. Balası kimse. Adam balası. Dur seni! Gittim. Eliş! Gelen de dermanımı da getir. Heyvan oğlu heyvan! Eliş! Eliş! Dedem çağırır. Gözün adı ne evlenirsen? Bak Sədrətim. Benden sana bacı məsləhəti. Ben bu səhv eləmişəm. Sən evlənib özünü odatma. Bacı, elə od demişkən, o hansı oddur ki adamı yandırmır? Hansı? Razvarod! Sən düzəlməyəcəksən də. Qanmırsınız, zarafat qanmırsınız. Bu nəsində qardaş, zarafat qanan yoxdur. Yarmadım bala, nə oldan yardım nə qızlar. Ah, bala, gəlin görün, bəri gəlin görün biraz. Qızım, eşitsən məni, dədən qeşit, dədən sabah məsləhət verəcəyin. Sənin mən dördüncü dəfə ərə verəndə sənə mən nə dedim? Dedim, get dolan bala, get otu ər evində, ər çörəyi. Sən nə qardın? Getdin bir qurub, dolandın, gəldin yenə üstümə. Birincisi, ay dədə, o dördüncü deyil idi, beşinci idi. İkinci dəfə sən görmədin ki, oğlan narkoman idi. Atası da kulvat deyirdi, anası da. Gədim o meyxaniyə baxır, gəlmə məni üstümə. Kulvat dedi nedir? Bilirsen de olsun kaçsan üzüme. Ağzını darışın da fikir ver. Dedenle darışırsan sen. Sen sen de gülme ha kotum. Gelirsen kalırsan her evinde. Dört olmur beş olmur altı olsun. Az git bir ay otur da beş ospet eyle bu kardeşini de evlendirdim ha. Ha? Başı kaçır yarmazsızlıktan. Sürücün. Ya sen de sürün. Sen sanmıyorsun. Gelin kapını açın da sen geldin ha. Səfəmi,
Hoş gelmişsiniz, sefa geldiniz. Nasıl gelmişsiniz bizim kahveye? Aa, özür de Türkçülüğe koy bu sana. Ya sen bilmirsen biz buraya neye gelmişiz? Ay Türkçü, ay Türkçü. Ala, ala. Biz ne işte orada ara altmış ala? Biz buraya kız istemeye gelmemişiz. Aa, senin başın harapdı. Sen ne istiyorsan mahcun kızı. Benim atam babam ölüp beyim sen mahcun kız istiyorsan. Ala sen atam babam benden tecrübeli değil. Ama ben bir sene kadar elçili adam yapmışam. Kerem. Belə baxıram, görürəm sən zona da tez-tez deyib gəlirsən. Mən özüm də çox zonda olmuşam. Hansı zonda? Kambizonda. Ay, onsuz da o Kərənin əlindəkini də zonda yazıblar da. Yəqi, hansı zonda? Trabzonda. Profka bizi öldürəcək, profka heç. Abala, siz niyə oradan oturmuşsunuz? Gəlin oturun stolun başındadır, ha? Sədrətdir. Hadi git bacına denen orada demlemesin. Sana demen koysun bir çay versin. Eve konak gelin. Ay Fəxrəddin. Bu gelişimizin səbəbini azdan çoxdan bilirsən. Necə deyərlər? Sizdə bir qız var. Bizdə bir oğlan. Sizdə bir devuşka var. Bizdə bir malçik. Sizdə bir göl var. Bizdə bir boy. Ay baba. Sus qurtarda təcrübə hansı seçsən? Ha deyərəm, qalanım mən özüm deyəsən. Fəxrəddin. Deyir qız ağacı, qoz ağacı. Hər gələn bir daş atıb gedir. Ha qələt elir mənim qızıma daş atan. Qələt elir mənim qızıma daş atan. Mən elə kişi deyiləm. Rəstən. Mən açığı deyim sizə. Qızı hər adama vermərəm. Amma ta siz gəlmişsiniz elə çox uzatmayaq. Allah yer versin. Verdim getdi qızı. Kirinçay nə oldu? Ay Fəxrəddin əmi, elə bir biraz tələsdin. Mən elə qızı görməmişəm axı. Bir dəfə qızı görərdim, danışardım. Bir dəfə görsəm danışdım. Allahın dostu, mən səni aldatmıram ki. Məndə var da o danışır. Ha, deyirəm bu indiki uşaqlarda abur haya qalmayıb. Toydan əvvəl qızı görmək olar indi. Aa, axsaqqa, düz deyil, ala. O almamışdan qabaq baxmalıdır, ala. Ala, bəlkə bunun motoru yabıyı, bəlkə bunun qalopqası vırı, bəlkə bunun mostu oluyur. Bir də bax, sürmək üçün almır ki. Ha, buna hoqqada versin qız. Ta belə isə mənim qalxma gəlin, məndən nə icazə alırdın, gedib qıraqda görüşərdin, ala. Belə şey var, ağa səhv kişi. Bizim vaxtımızda belə deyildi. Toydan qabaq qızı görməzdi, toy günü görürdü, öz də eşitməli. Toyda başı zadı bağlı olur deyə it gecə görürdü, gecə. Bəlkə də demirəm ağaca. Bəlkə də. Sədrəddin, nə oturmuşsan burada? Geç gör nə danışırlar. Şirinçayı gətirim, gətirməyim. Elə həyəcanlıyam, elə bir birinci dəfələri gedirəm. Bacı, elə şirinçay demişkən gör yadıma nə düşdü, gör qalan sənə deyəcək. Səncə ən şirin sok hansıdır? Hansıdır? Pesok. Dur cəhənnəm o get gör nə danışırlar. Bizim nəsil, bizim nəsildə qalmadı. Zarafat qalan olmadı. Olmadı qardaş, nəsildə o. Ərəbə də Fəxrəddin. Böyük bir toyaza da həngaməyə ehtiyac yoxdur. Balaca hələ öz aramızda sən qovların, qoşular, mən qovlarım, qoşular. Yığışaq balaca bir kampaniya keçirdəyim bəhsdir. Nə kampaniyası? Birini alına birini hədiyə verirlər. Tək səsi be! Şıqına bak, səni böyle ne etmişik biz? Böyle danışır. Salam ilik. Ata, Şirinçay hazırdır. Prosto ki, indi mən bir kızın kardeşi olarak, indi burada kişi məclisində oturmuşsunuz. Mən də bir öz sözüm demək istəyirəm. Hə, qoy desin, qoy desin. Deməli de, haqqı var, kardeşdir. Baxın, indi burada hamımız kişiyik. İndi bir, belə bir sual çıxır ortaya ki, kişilərin, kişilərin, yəni bizim, ən xoşumuza gələn don hansıdır? Ə, yaxşı. Hansıdır? Hansıdır? London. London, dəmir dinlət. Böyüdən. Böyüdən dədir günah. Mən dədir günah. Elməddinə denə çay gətsin. Nə? Elməddin nədir? Mən qulağım yaxşı etmir. Bax, Elməddin dedi, bax. Nə? Elməddin? Elməddin nədir? Mənim iki dənə atam olacaq. Ala məlum, Elməddin nədir da? Birisi də salmağa gəlmişin, oraya çıxıb ki, ala bu. Nə? Elməddin?
Elməddin nədir? Mən kişi ilə evlənirəm. Mən sonra kimi sübut edəcəm ki, mənim arvadımın adı Elməddin. Lazım deyil, mən belə evlənirəm. İstəmir. Durun, ay baba, durun. Bibimin adını koymuştum ona. Hel hepsi bibimin adı Şemseddin'di. Yaxşı onun adını koymamışam. Bu evde bir mənəm, bir atam, bir de ki atamın atası. Bu evde bir mənəm, bir atam, bir de ki atamın atası. Bu evde bir mənəm, bir atam, bir de ki atamın atası. Taksi kərəməm bizə gəlməsin, var onun bir xatası. Bir ağıllı adam ola, yaza ağıl duası. Atamın ev işləridi, sağalmayan yarası. Deyəsən heç zaman bitməyəcək bu evin macərası. Bu evdə bir mənəm, bir atam, bir də ki atamın atası. Bu evdə bir mənəm, bir atam, bir də ki atamın atası. Atamın atası.